Salam kanalımızın dəyərli izləyiciləri. Bu dərsimizdə 4-cü sinif informatika dərsindən şəklin formasının dəyişdirilməsini öyrənəcəyik. Paint proqramında şəklin fraqmentini kəsmək və başqa yerə aparmaq üçün hansı alətdən istifadə olunur? Bu işləri görmək üçün biz bilirik ki, Paint proqramında kəsmə alətindən istifadə olunur. Gəlin açaq Paint proqramımızı. Bura şəklimizi yükləyək. Baxın, təkrar göstərin. Pəst hissəsindən buradan bura siçanın sol düyməsi ilə klik etdim və burada past from, yəni haradan köçürmək lazımdır. Misal üçün seçək, bu şəkil olsun. Open və şəklimiz artıq yükləndi. Bizdə nə deyirdi? Paint proqramında şəklin fraqmentini kəsmək və başqa yerə aparmaq üçün hansı alətdən istifadə olunur? Şəklin fraqmentini seçirik əvvəlcə. Baxın, seçdik və kəsmək. Üzərində olarkən siçanın sağ düyməsini klikləyirik və cut, kəsdik və səhifəmizdə istənilən bir yerə gəlirik. Misal üçün, bura və past. Baxın, bura gətirdik. Bu şəkildə də siçanın sol düyməsini sıxılı saxlayıb, siçanı hərəkət etdirmək ilə də şəkli baxın, hərəkət etdirmək mümkündür. Daha sonra nə deyirdi? Seçdiyimiz şəklin fraqmentini necə çoxaltmaq olar? Baxın, şəkil seçdirilib. Buradan seçmə alətindən buranı seçmişik və bu şəkildə seçdirdik şəkli. Necə çoxaltmaq olar? Ctrl düyməsinin basını saxlayıb, klaviaturamızdan Ctrl CTRL ilə yazılan düyməni sıxılı saxlayıb, siçanımızın sol düyməsini sıxaraq, baxın, şəkli bu şəkildə çəkirik. Ctrl düyməsi basılı vəziyyətdədir və siçanın sol düyməsini sıxıb, siçanı hərəkət etdiririk. Baxın, bu şəkildə onun kopyaları alınır. Və digər bir qaydada seçdirdik. Və daha sonra üzərində siçanın sağ düyməsi klikləyirik. Açılan menyudan copy. Üzərində sol düyməni klikləyirik və istənilən bir yerdə paste. Yəni sağ düymə, paste. Sağ düymə, paste. Baxın. Gəlirik bura misal üçün, sağ düymə, paste. Buraya yenə kopyası düşdü. Yəqin ki, bu aydın oldu. İki yolu da göstərdik. Paint proqramında şəklin fraqmentinin seçdirilməsi, yerinin dəyişdirilməsi, çoxaldılması və silinməsi imkanları ilə tanışsınız. Baxın, seçdirilməsini bilirik, yerinin dəyişdirilməsi, çoxaldılması və silinməsi. Yerini də dəyişdirməyi bildik. Gəlin Ctrl Z ilə etdiklərimizi geri alaq. Baxın, seçdirmişik. Yerini necə dəyişirik? Sol düyməni, siçanın sol düyməsini sıxılı saxlayıb, mausu hərəkət etdirmək ilə yerini dəyişdirə bilirik. Silinməsi də üzərindəykən seçili vəziyyətdə delete edib silmək mümkündür. Və yaxud, baxın, seçdirdik. Klaviaturamızdan delete düyməsini klikləyirik və bu şəkildə də silinir. Artıq biz bunları bilirik. Bəzən şəklin fraqmenti üzərində işləyərkən bu imkanlar kifayət etmir. Yəni, artıq yeni imkanlarla tanış olaq. Şəkildəki eyni obyektləri göstər, onların fərqi nədədir? Şəkildə eyni obyektlər, baxın, bu cücələrdir. Fərqi onda və bu qoyunlardır. Və bu vedrələr ağaclardır. Bunların fərqi nədədir? Cücələr, baxın, müxtəlif yerlərdə dayanıb. Biri, misal üçün, toyuqla arxa-arxaya dayanıb, pişiklə isə üz-üzə deyil.
digəri itinə üz-üzə dayanıb, digər cücə vedrələrin yanında dayanıbdır və əksi, baxın, yerə tökülən suyun üzərində əks olunur. Sonra vedrələr də eyni obyektlər, fərqi ondadır ki, biri aşıb içərisindəki su dağılıb, digəri isə dik vəziyyətdədir. Yəni aşımı deyil, dik vəziyyətdədir. Ağaclarımız biri çəpərin digər üzündədir, qoyunlar olan tərəfdə, digəri isə digər iki dənəsi, baxın, evin qarşısındadır, biri evə lap yaxındır, digəri biraz məsafədədir, itin yaxınlığındadır, baxın, it hal-hazırda həmin ağacın yaxınlığında dayanıb. Digər ağacımız isə evin yanındadır. Baxın, evin yanındadır. Onları dedik, eyni obyektləri dedik, onların fərqini dedik. Paint proqramında şəklin fraqmentini böyütmək, kiçiltmək, sıxmaq, döndərmək yaxud əymək imkanları nəzərdə tutulmuşdur. Gəlin baxaq. Şəklin fraqmentinin böyüdülməsi yaxud kiçiltilməsi gərək hansı qayda ilə olunur? Qrafik redaktorunda iş sahəsində olan şəklin istənilən fraqmentini seçdik. Bura mən istəyirəm ki, başqa bir şəkil əlavə edim. Misal üçün, bu şəkli. Şəklini əlavə etdik. Gəlin indi isə baxaq. Qrafik redaktorunda iş sahəsində olan şəklin istənilən fraqmentini seçdik. Seçdiyimiz fraqmentin ətrafında qırıq-qırıq xətlərlə düzbucaqlı yaranacaq. Bu düzbucaqlının təpələrində və tərəflərinin ortalarında kiçik kvadratlar, tutacaqlar görünəcək. Gəlin edək. Baxın, seçdirmə select alətin, buranı sıçanın sol düyməsi ilə klikləyirik və burada rectangular selection, yəni bu düzbucaqlı vəziyyətində seçmə, bunun üzərinə sıçanın sol düyməsi ilə klikləyirik və daha sonra gəlirik bu obyektlərdən misal üçün birini, bunu seçirik. Bunu da necə seçdik? Yaxınlığında bir nöqtədə dayandıq kursorumuzu, yəni sıçanın göstəricisini dayandırdıq və sıçanın sol düyməsini sıxılı saxlayıb bu şəkildə, baxın, sıçanı hərəkət etdirməklə şəklini seçdik. Daha sonra baxın, şəklin ətrafında qırıq-qırıq xətlərlə bir düzbucaqlı yarandı və bu düzbucaqlının 4 dənə təpə nöqtələri var və həmçinin orta nöqtələr var, kiçik düzbucaqlılar. Bunların üzərinə mausun göstəricisini kursor gəlində ox formasını alır. Baxın, bu şəkildə ox aldı və mausun sıçanın sol düyməsini sıxılı saxlayıb hərəkət etdiririk. Baxın, şəkil böyüdür. Yanlara bu şəkildə böyüdə bilirik. Sonra yuxarıya, üzərinə gəldik, iki tərəfli ox formasını alanda belə. Sonra aşağıya. Gəlin biraz yanlardan sıxaq tutalım ki. Və bu diaqonal hissələrində, məsələn, sağ aşağı küncdə. Belə. Sağ yuxarı küncdən bu şəkildə. Sol yuxarı küncdən. Və sol aşağı küncdən. Bu şəkildə ölçünü dəyişmək mümkündür. Göstəricinin küncdəki tutacaqlardan birinin üzərinə apar, göstərici iki yönlü ox formasını alacaq. Bunları etdik. Sıçanın sol düyməsini bas və sıçanı hərəkət etdik. Bu zaman fraqmentin ölçüsü dəyişəcək. Biz hər birinin üzərinə gəlib, baxın, bunun hər birinin üzərinə gəlib, iki yönlü ox formasını alanda kursor ölçünü dəyişdirməyi göstərdik.
Sıçanın son düyməsini bas və sıçanı hərəkət etdir. Bu zaman fraqmentin ölçüsü dəyişəcək. Bunu artıq gördük. İstədiyin ölçünü aldıqdan sonra sıçanın düyməsini burax. Bunları etdik. Şəklin fraqmentinin əyilməsi. Qrafik redaktorun iç sahəsində olan şəklin istənilən fraqmentini seçdik. Gəlin misal üçün buradan bunu seçdirək. Düz olmadı. Ən eləyək ki, qaytaraq əvvəlki vəziyyətə. Məsəl üçün belə. Biraz enə qoyaq ki, hər tərəfini götürsün bunu. Seçdirdik. Daha sonra qrafik redaktorun iç sahəsində olan şəklin istənilən fraqmentini seçdirdik. Image qrupunda Resize düyməsini seç və müvafiq pəncərə açılacaq. Resize kliklədik və bu pəncərə açıldı. Screw əymə bölümündə, baxın bu hissədə horizontal sahəsində 45 yaz, ok düyməsini çıqqıldat, fraqment 45 dərəcə sağa əyiləcək. Bura misal üçün verək 45 və ok. 45 dərəcə fraqment əyildi. Baxın. Məsələn, verək buradan 30 dərəcə vertikal. Bu şəkildə əyildi. Bunu yaxşı olaraq ki, biz bu şəklin üzərində yox. Baxın, burada bu yolkanın üzərində sınıyaq. Aha. İndi buranı seçdirək. Gətirirəm bunu biraz ortaya. Daha sonra Resize. Buradan edirəm 45. OK. 45 dərəcə əyildi. Məsəl üçün Resize. Bunu edirəm 50. Vertikal olaraq 50 dərəcə əydik. Baxın, bu oxa nəzərəndir, üfüqi oxa görə. Qaytaraq təzədən göstərək. Baxın, bu 45 bu oxa nəzərəndir. Bu üfüqi oxa nəzərən. 45 dərəcə əydik. Digəri isə şaquni oxa. Baxın. Resize. Məsələn, burada 45 verək. Şaquni oxa nəzərən əyil. 45 dərəcə. Bunu da göstərdik. Davam edək. Burada nə deyirdi? Burada da onu deyirdi. Dedik, nə etdik? Şəklin fraqmentinin döndərilməsi. Gəlin döndərilmədən əvvəl açar sözlərimizə də baxaq. Açar sözlərimiz fraqmentin seçdirilməsi, şəklin fraqmentinin böyüdülməsi, şəklin fraqmentinin döndərilməsi, fraqmentin əyilməsi tutacaq. Şəklin fraqmentinin döndərilməsi. Baxaq, qrafik redaktorun iç sahəsində olan şəklin istənilən fraqmentini seçdik. Gəlin baxaq ona. Bunu yaxşı olar ki, biz təyyarəmizin üzərində edək. Baxın, seçdirdik. Gətirək biraz ortaya. Qrafik redaktorunda iç sahəsində olan şəklin istənilən fraqmentini seçdik. Seçdirmişik. Image qrupunda Rotate fırlatma bəndini seç. Müvafiq pəncərə açılacaq.
Baxın, rotate buranı. Flip horizontal variantını seç. Ok düyməsini çıqqıldat. Fraqmentin şaquni oxa nəzərən güzgü əksi alınacaq. Şaquni oxa nəzərən. Gəlin baxaq. Rotate, flip horizontal. Baxın, güzgü əksi alındı. Flip vertical edirik, üfüqi oxa nəzərən. Baxın, şaquni budur, yuxarıdan aşağı olan. Üfüqi isə budur, düz. Üfüqi oxa nəzərən flip vertical etdikdə, baxın, belə olur. Və belə güzgü əksi alınır. Şaqunidə isə, baxın, belə və bu formada. Əgər fraqmentin üfüqi oxa nəzərən güzgü əksini almaq istəyirsənsə, onda flip vertical variantından istifadə et. Deməli, flip horizontal şaquni oxa nəzərəndir. Baxın, şaquni oxa nəzərən. Flip vertical isə üfüqi oxa nəzərən. Sağda gördüyün rəsm Paint proqramında çəkilmişdir. Aşağıdakı şəkillərin alınmasında proqramın hansı imkanlarından istifadə olunmuşdur? Gəlin baxaq. Bizdə misal üçün bunu biraz kiçildək. Bu təyyarə şəklini müəyyən qədər kiçildək və baxaq. Bu formadadır, düzdür? Fərz edin ki, bir də eynisinin olmasına ehtiyac yoxdur. Əsas istiqaməti və ölçülərinə diqqət edin. Yəni təyyarədir bizdə də, həmişə bizdə də təyyarə şəklidir və onun üzərində göstərəcəyik. Baxaq, bu şəkillə eynidir. Sonra bu şəkil necədir? Hansı oxa nəzərən əksidir? Vertikal. Üfüqi oxa nəzərən əksidir. Bunun bir dənə seçili vəziyyətdə kontrol düyməsi sıxımı saxlayırıq və siçanımızın sol düyməsini sıxımı saxlayıb şəklin üzərindən çəkirik. Baxın, bir dənə belə kopyasını aldıq və bu kopyanı gəlib nə edirik? Vertical. Yəni, baxın, belə əksini alırıq. Sanki güzgü əksi. Flip horizontal, vertical, üfüqi oxa nəzərən. Baxın, əksini aldıq. Üfüqi oxa nəzərən əksini aldıq. Daha sonra bu nədir? Flip horizontal. Flip horizontal, yəni şaquni oxa nəzərən əksi. Onu da alaq. Əvvəlcə bir dənə kopyasını alırıq. Yenə kontrol düyməsini klaviaturamızdan sıxılı saxlayıb, siçanımızın sol düyməsini basaraq, baxın bu şəkildə. Siçanımızın sol düyməsini sıxılı saxlayıb, siçanı hərəkət etdiririk və kopyasını alırıq. Və daha sonra bunun üfüqi oxa nəzərən. Baxın, daha doğrusu horizontal şaquni oxa nəzərən əksini alırıq. Baxın, belə.
təkrar göstərək. Baxın, bunu sinirik və seçirik bu şəklimizi. Seçdikdən sonra klaviaturamızdan kontrol düyməsini sıxılı saxlayırıq və siçanımızın sol düyməsini sıxıb siçanı hərəkət etdiririk bu şəkildə. Bundan sonra da bunu vertikal yox, vertikal. Bu şəkildə əksin alırıq. Diaqonal oxan nəzərin əksin aldıq. Sonra digərlərinə baxaq. Burada necədir? Döndərilmiş vəziyyətdə. Üzü yuxarı. Gəl bunun bir dənə kopyasını alaq. Yenə kontrol düyməsi sıxılı vəziyyətdə siçanımızın sol düyməsini sıxıb gətiririk və bunun üzü yuxarı vəziyyətdəsi alınmalıdır. Bu şəkildə bunlarla oynayaraq bunu edə bilərik. 180 deyildi. Baxın belə. Təkrar göstərək necə oldu. Bunu buradan kopyaladım. Buraya gətirdim və rotate yəni bu şəkildə 90 dərəcə baxın fırlatdı bunu. 90 dərəcə fırladandan sonra 180 dərəcə yuxarı elədim. Görə başqa yolla da etmək mümkün idimi? Təbii ki, mümkün olacaq. Yəqin ki, gəlin baxaq. Seçdik. Kontrol sol düyməni sıxılı saxlayıb kopyasını aldıq və buradan rotate right 90 birbaşa üzü yuxarı baxın bu şəkildə aldıq. Sonra üzü aşağı kopyalayırıq təkrar. Özün bilmədən götürdüm. Kontrol düyməsini sıxılı saxlayırıq və siçanımızın sol düyməsini sıxılı saxlayıb siçanı hərəkət etdiririk və şəkil kopyalanır. Gətirək bunun üzü aşağı variantı rotate left. Baxın belə. Qaydada. Sonra kiçildilmiş, sıxılmış variantıdır. Yenə kopyalayırıq. Və bu da bunun sıxılmış variantıdır. Bir qədər sıxılmış variantı. Bu isə bunun uzanmış variantıdır. Kopyalayırıq yenə və bir qədər uzanmış variant. Bu şəkildə hər birini almağı öyrəndik. Bu dərs deyəcəklərimiz bu qədər. Hər hansı bir sual və təklif olarsa, videonun altına rəy bölməsinə qeyd edə bilərsiniz. Və əgər dərslərimiz faydalı gəlirsə, videolarımızı bəyənməyi, rəylər yazmağı və kanalımıza abunə olub paylaşmağı unutmayın ki, çox insan baxıb faydalana bilsin. Növbəti dərslərimizdə görüşənədək.